Bu da mənim 45-ci ildə 10 yaşım olanda yaşadığım Bakıdakı ən sakit həyət. Bu həyətdə mən öz çörək payımı itirdim də, tapdım da. Orasını da deyim ki, bu şəhərdə belə həyətlər minlərlədir. Bugün biz sizi Bakı həyətləri ilə tanış etmək istəyirik. Bax, bax, nə gözəldir bizim həyət, gəl, bax, nə gözəldir.